Azərbaycan Ermənistana son dəfə fürsət verdi. Bu barədə deməli Türkiyənin Xarici İşlər Nazirliyi öz açıqlamasında bildirib. Açıqlamada qeyd olunur ki, 27 sentyabr 2020-ci il tarixdən etibarən başlayan silahlı qarşıdurma nəticəsində Azərbaycan təxminən 30 ildir işğal altında olan torpaqlarını öz imkanları və iradəsi ilə geri qaytara biləcəyini Ermənistana və bütün dünyaya nümayiş etdirdi. Qeyd edim ki, bugün saat 12-dən etibarən Azərbaycan və Ermənistan arasında humanitar atəşkəs qüvvəyə minib. Məhz bununla bağlı Türkiyə Xarici İşlər Nazirliyi öz mövqeyini açıqlayıb. Açıqlamada tam olaraq belə deyilir. Bu zaman ərzində bütün dünyadan bölgədə humanitar atəşkəslə bağlı tələblər gəlib. Azərbaycan son dəfə Ermənistana işğal etdiyi torpaqlardan çəkilməsi üçün bir fürsət verib. Humanitar tələblərə əsasən əsirlərin və cəsədlərin dəyişdirilməsi məqsədi ilə elan edilən bu atəşkəs vacib ilk addımdır, lakin qalıcı bir həll yolu deyil. Türkiyə əvvəldən ancaq Azərbaycanın seçdiyi həll yollarını dəstəklədiyini bildirib, bu anlayışla meydanda və masada can Azərbaycanın yanında olmağa davam eləyəcək. Türkiyə Xarici İşlər Nazirliyi Azərbaycan və Ermənistan arasında saat 12-dən etibarən qüvvəyə minən humanitar atəşkəslə bağlı öz açıqlamasında bu ifadələri qeyd edib. Onu da vurğulayım ki, Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov arasında telefon danışığı olub və Mövlud Çavuşoğlu Azərbaycanlı həmkarından humanitar atəşkəslə bağlı və ümumiyyətlə ötən gün 10 saatdan çox davam edən Moskva görüşü ilə bağlı təfərrüatları öyrənib, realitetini izləməkdə davam edir.